будешь смотреть, как мы убиваем твоего сына, а? Алчаклар, шарафсизлер. Onsuz da bu torpaqlar siz əksinə dolmayacaq. Gəl, çayı süzdüm. Yox, getməliyəm, tələsirəm. Necədir orada vəziyyət? Atışma hələ də gedir. Darıxma, nəzarət edirik. Nə vaxt qayıdırsan?
Hər vaxtınız xeyir, cənab polkovnik. Hər vaxtın xeyir. İstədiyiniz məlumatlarla. Əyləş. Baron Mayor, Duvel Dvegil size gütsem. Nırans Hazar Marilis hip etsink. Mer hıp atsink. Kubuk vets, diyak gareyi varavor. Ամենի ձեմեր ուզածովը գնում, հիմա բուդը պաշպոմբեն։ Հիմա բոլոր ուժերը բուդը հավաղան ես սաղ։ Հենց ես սաղ մեղ դեմ նրա գոնչին ծասցնի։ Բայց հանգարծ ուրիշ կողմից հարսակվի։ Ես նրանց լավ եմ ծնանցում, այն ժամանակ ինձպես ոչ ծասել ենք, հիմա ավելի շատ կկտերենք։ Բաբախ։ Cənab polkovnik, tabor komandiri mayor Pir Məmmədov. Salam. Salam. Salam edin. Cənab polkovnik, bəlkə gedişata qərargahda nəzarət edəyəsiniz. Pir Məmmədov. Aydındır, cənab polkovnik. Cəsur zabitin qorxaq əskəri ola bilməz. Yoldaş sabit və əskərlər! Ola bilsin, bugün döyüşə gedək! Mən illərdir ki, bütün gücümü, qüvvəmi sərf eləyib, bugünlər üçün saxlamışam. İndi bu fürsət bizə verilib.
alnımızın ləkəsini təmizləməliyik. Fikirləşin. O torpaqlarda kəfənsiz yatan minlərlə şəhidimiz var. Onların ruhları narahatdır. Çünki uğrunda döyüşdüyü torpaqlar işğal altındadır. Düşmən elə bilir ki, tökdüyü qan yerdə qalacaq. Heç kəs şəhidlərimizin qisasını ala bilməyəcək. Amma gözlədiyimiz gün, həmən o gün, bu gün ola bilər. Kim nədənsə ehtiyatlanırsa, ya çəkinirsə, sıradan çıxa bilər. Heç kəs ona güldən ağır söz deməyəcək. Azərbaycan əskəri! Döyüşə hazırsan mı? Hazır! Ardımca! Ayağın başlıqlara! Baron Mayor, Yuri Skolmitsel Harsağ ve... Thank you.
Hasim! Hasim emiri dertti! Veredarsek! Çek lüsum! Veredarsek! Tovraşner! Urem paknu! Anamusner! Urem paknu! Samvel! Samvel! Samvel kınala bet! Saat kere susun! Bizim oğne! Bozbuk incem de! Uşat seles! Ağırı her sürelen! Kaçsınız, korek, korek açsınız, korek, korek açsınız, korek, korek. Biz kısasımızı almağa gelmeyecekler. Cənab polkovnik, düşmən heç nə apara bilməyib. Silahlar da, ərzaqlar da hamısı yerindədir. Yuxarıda köhnə səngər var, o qədər də dərin deyil. İndi hamımız qalxırıq ora. Hərə özümüz üçün bir yer qazırıq. Əclaflar birazdan gələcəklər. Oldu, cənab polkovnik. Cənab polkovnik, sizdən bir xahişim var. Səngər qazmayın. Çünki yetərincə şəxsi heyət səngər qazıyıb. Kifayət qədər də gücümüz var. Siz dincəlin. Bu vətən, bu torpaq bizimdir. Bütün şəxsi heyət bizik. Biz hamımız əskəriyik.